Yəni daxilində sual verir. Daxilində olur hərdən də məsələ sual verirlər. Deyirlər ki, 12 xəlifə var. Buxarıda da var o hədisi. 12 xəlifə deyiləndə o hansı xəlifələrə nəzər tutulur? Çünki İmam Həsən isə 6 xəlifə olur. Ondan sonra da çox olur. Yəni şəriət çox olur. Hədisdə hədis cürbəcür ləfslərlə gəlir. Hədisin bəzi ləfslərində gəlir ki, məndən sonram 12 xəlifə, 12 əmir, 12 imam və onlar isə rəhbərlik etdiyi müddətcə din izzətli olacaq. Bu 12-si də Qureyşdəndir. Rafizlər bu hədisi gətirirlər 12 imam üçün. Birinci, qısa və konkret, onlarda 12 imam əqidəsi olmuyor. Onlar, məsələn, şiə firqələrinə baxanda, məsələn, Novvaxtinin Firaqü Şiə kitabına baxsan, öz kitablarda şiə firqələri vardı. Onlarda 3 imam əqidəsi olub birinci. Sonra 4 imam, sonra 5 imam, sonra 6, sonra 24, 83. Cürbəcür rəqəmlər olub. Məsələn, Cəfərlər deyib ki, Muhammed Baqirdən sonra imam Cəfərdir. Oradan o birisilər çıxıb ki, nə danışırsan? İmam Cəfərin böyük qardaşı var İsmail. Oradan bir də İsmaillər əmələ gəlir. Zeynul Abidin oğlu Muhammed Baqir Cəfərlər deyib 5-ci imam odur. Oradan deyiblər nə danışırsan? Zeyd orada, Zeydlər buradan çıxıb. Yəni cürbəcür şeylər. Hə, sonrakı firqələr görürlər ki, o, hədislər var axı, 12 imamla əlaqəli. Hə, gəl bir də əqidə quraq, İsnaşəriyyə. Həm də görürlər ki, İsa əleyhissalamın 12 həvarisi, Musa əleyhissalam daşa vurdu, 12 dənə bulaq çıxdı, Yusuf əleyhissalamın 12 dənə qardaşı, belə-belə şeylər, oxuyublar ki, 12 xəlifə. Deyiblər, ən münasib rəqəm budur, biz də götürək ki, 12 imam. Mehdini də bizdən oğurladılar. Onlarda Mehdi əqdəsi yox idi. Gördülər ki, şey var, hədislər var Mehdini əlaqəli. Bir dənə belə maraqlı əqidə quraşdırdılar. Yəni, əslində, hədisdəki rəqəm onların imamlarının sayına uyğun deyil. Əksinə, onlar imamlarının sayını hədisə uyğun eləyiblər. Aydın oldu. Onları ilişdirən o rəqəmdir. Elə həmin Müslimdə hədis var. Mənim ümmətimdən 12 dən münafiq olacaq. İndi Əhl-i-Beyt düşməni navasiblər də bu hədisi rafislər dəlil gətirsinlər. Müslimdədir. Mənim ümmətimdən 12 dən münafiq olacaq. Əhl-i-Beyt düşməni navasiblər bu hədisdən yaxşı istifadə eləyə bilər rəqəmə görə. Götürərlər, deyərlər ki, hədis sizin dediyiniz 12 imam bunlardır. Amma 12 xəlifə kimdir? Birincisi Abbakırdır, ikincisi Ömərdir, üçüncüsü Osmandır, dördüncüsü Əlidir, beşincisi Həsəndir, altıncısı Muaviyədir, Ömər ibn Abdüləzizdir, həmçinin Muaviyədən sonra 7-ci xəlifə, Ömər ibn Abdüləziz və axırıncısı da, 12 xəlifənin axırıncısı da Mehdidir. Hə, deyəcəksən, ortada kimlərdir? İnşallah ola bilsin gələcək. Məsələn, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, məndən sonra 40 dənə yalançı peyğəmbər çıxacaq. 40-ı da çıxıb? Yox. Hədisin davamında deyir axı, axırıncısı Dəccaldır. Bəziləri çıxıb, axırıncısı məlumdur. Ortadakılar hanı? Gələcək. İndi sən 40 dənə yalançı peyğəmbərin adına kim deyər? Kimsə dalıyar. Başdan bir ikisini bilirsən. Kəzzabı, Müseyyib, bir ikisini bilirsən. Axırıncı da sən məlumdur, Dəccal. Ortadakılar bilmirsən. Nə bilim? Xülasə, yəni demək istədiyim odur ki, o 40 dənə yalancı peyğəmbərin adını bizim bilməməyimiz, o demək deyil ki, bu hədis səhih deyil və ya bu hədisi biz etiqad eləmirik. Etiqad edirik, adlarını bilmirik. 12 xəlifə hədisi də belədir. İxlasla.com saytı tərəfindən təqdim olundu.